Bakı Ağır Cinayətlər Məhkəməsində Azər Paşayevin sədirliyi ilə Kasbi Liseyi Ümumtəhsil Məktəbi MMC-də 564 min manatlıq mənimsəmə ilə bağlı növbəti məhkəmə prosesi keçirilib. Prosesdə Kasbi Liseyinin direktoru Elnur Əliyev şahid qismində dindirilib. Liseydə 564 min manatı mənimsəmə ilə bağlı cinayət işi Elnur Əliyevin Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə müraciəti əsasında başlanıb. Şahid bildirib ki, liseyə 2018-ci ilin mart ayından rəhbərlik edir və təqsirləndirilən şəxs Tural Məmmədovun baş mühasib vəzifəsinin icrasından razı deyildi. Onun sözlərinə görə hesabatlar vaxtı-vaxtında verilmirdi, veriləndə isə səhv verilirdi. Stat. Keçən ilin sentyabr ayında növbəti dəfə hesabat verilməyəndə mən Tural Məmmədov və digər təqsirləndirilən şəxs mühasib Fərahim Möhbalıyevin işdən azad olunması ilə bağlı təsisçiyə müraciət etdim. Lakin o, həmişə Məmmədova həddindən artıq dəstək verirdi və arxasında dururdu. Ona görə də bu dəfə məndən onları ofisə digər işə köçürməyi xahiş etdi. Mən onlardan kassanı təhvil alanda 400 min kəsir aşkar etdim. Növbəti gün kassı qəbzlərini sayanda kəsir məbləği bundan da artıq çıxdı. Komissiya yaradıldı, məlum oldu ki, 560 min əksikdir. Məmmədov mənə dedi ki, təsisçi ilə təkbətək görüşmək istəyir. Görüşdə mən də iştirak etdim. Əvvəl Tural bildirdi ki, pulun bir hissəsini götürüb iş qurmaq istəyib. Sonra isə əlində kağız gələrək and içdi ki, çatmayan 560 mini ödəyəcək. Mən onun sözlərinə inanmadım. Statın sonu. Təqsirləndirilən Tural Məmmədov isə bildirib ki, liseyin təsisçisi olan Sona Vəliyeva ilə görüşəndə Əliyev yox idi. Həmin görüşdə Vəliyeva ona ərizə yazaraq pulun götürülməsini öz üzərinə götürməsini dedi. Əks təqdirdə polisə müraciət edəcəyini bildirdi. Həmin görüşdə siz yox idiniz. Mən Sona Vəliyevanın qol çəkdiyi daxili ödəniş qəbzlərini gətirdim. Onları niyə başqa adı ilə tikmisiniz, deyə Məmmədov soruşub. Daha sonra vəkil Elçin Sadıqov liseydə işçilərə verilən əmək haqqının 90%-nin nağd şəkildə verilməsindən Əliyevin xəbəri olub-olmadığını soruşub. Əliyev suala cavab olaraq, mən direktor olandan sonra əmək haqları bank vasitəsilə verilir, deyib. Təqsirləndirilən şəxslər isə bildiriblər ki, maaşların nağd şəkildə verilməsi barədə tapşırığı onlara rəhbərlik verib. Daha sonra təqsirləndirilən şəxsə bildirib ki, onlardan 714 qəbz götürülüb və Əliyevdən qəbzlərin kassa mədaxil orderləri yoxsa daxili ödəniş qəbzləri olduğunu soruşublar. Əliyev suala cavab verməyib. Biz banklarla işləmək üçün köçürmələri bank vasitəsilə aparmaq üçün 5 bankdan ibarət siyahını tərtib etdik. Lakin bu siyahı qəbul olunmayıb. Sonra Vəliyeva deyib ki, Paşa bankla işləyə bilmərik, çünki pulumuz orada olsa, biz pulu Heydər Əliyev fonduna köçürməli olacaq. Tural Məmmədov həmçinin əlavə edib ki, hər gün pulu Sona Vəliyevaya verirdi və həmin pulları Etibar Əliyevlə bir yerdə sayırdı. Əliyev isə mən səninlə heç bir pul saymamışam, deyə cavab verib. Növbəti məhkəmə prosesi avqustun 2-sinə təyin edilib. Xatırladaq ki, ölkə prezidentinin köməkçisi Əli Həsənovun xanımı Sona Vəliyeva Kasbi Liseyi MMC-nin təsisçisidir. Cinayət işində onun da adı keçir və bu ad məhkəmədə bir neçə dəfə hallanıb.